nəğmə dolu hər şey daxildə bugün. Hamiləliyi sonlanan azərbaycanlı müğənni kimdir? Özünə 4 dəfə toy etməyi planlayan məşhurun 3-cü toyunda nələr yaşandı? 105 milyon dollarla ilin ən çox qazanan birinci müğənnisi kim oldu? 45-ci Emmy mükafatında ilin ən yaxşı xarici serialı adına hansı serial layiq görüldü? Yeni imici ilə hər kəsi təəccübləndirən əməkdar artistdən xəbərdar olmaq üçün hər şey daxildən gözünüzü ayırmayın. Olsun
Bütün gününüz uğurlu başlasın. 10.00 görsədirsə, əminim ki, siz elə hər zaman olduğu kimi hər şey daxil verilişini izləyirsiniz. Bağlı. Bu günləri nələr baş verəcək, qonaqlarımız kimdir, studiyamızda nə edəcəklər, gəlin anonsu bərabər izləyək, çünki xəbərim yoxdur. Nəğmə dolu hər şey daxildə bugün. Hamiləliyi sonlanan azərbaycanlı müğənni kimdir? Özünə 4 dəfə toy etməyi planlayan məşhurun 3-cü toyunda nələr yaşandı? 105 milyon dollarla ilin ən çox qazanan birinci müğənnisi kim oldu? 45-ci Emmy mükafatında ilin ən yaxşı xarici serialı adına hansı serial layiq görüldü? Yeni imici ilə hər kəsi təəccübləndirən əməkdar artistdən xəbərdar olmaq üçün hər şey daxildən gözünüzü ayırmayın. Tamam, təbii ki, nə biz, nə də siz gözünüzü ayırmayacaqsınız. Amma ilk qonağımızı dəvət edək bu günlərim. Əl işlərini də nümayiş etdirəcək təbii ki studiyamızda. Onun üçün mən istəyirəm əl işi mükəmməl olan Suqra Şərifi dəvət edək. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Gəlin. Naziyəllər, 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 amma biləylər, naziyəllər, naziyəllər, naziyəllər. Ay naziyəllər, naziyəllər, naziyəllər. Qızım az qala qorxusun, verilişdən çıxıb getsin. Onlar təkrar. Yaxşı-yaxşı, ürəklə. Gözəllər içrə sənəy mahi parə bir dənəsən. Gözəllərin gözü sən zülfü qarə bir dənəsən. Gözəllər içrə sənəy mahi parə bir dənəsən. Gözəllərin gözü sən zülfü qarə bir dənəsən. Təşəkkür edirik. Bax, hazırlıqlı olun. Suqra ilə tanış olun. Gözəl əl işlərinin sahibidir. Amma hal-hazırda biz yaxınlaşaq, görək bu günləri nə edəcəksən bizim üçün? Mən söylədə bilərəm, nə inəmək lazımdır burada. Bunu da sən etmişsən. Bəli. Necə? Bu sənət adlandırardım mən bunu. Adı quilling gedir. Rəngli kağızlardan əsas sənətin özəlliyi odur ki, rəngli kağızlardan buraraq kağızları, xüsusi alətlər vasitəsilə, bax, bu cürə... Yəni, buna hər halda kli... Hə, ol, var. Bəli. Var. Yapışqan, rəngli kağız. Və bunları bu şəkildə istədiyi nəticəni formada, verə biləcəksin. Formada, bəli, vurmaq olur, bəli. Əla. Amma... Mən bəxtin, siz danışdığınız zaman mən artıq yoxladım. Çox gözəl də alındı, Sevçika. Halal olsun gözüm sənə, amma sonra bir şey maraqlıdır. İstədiyimiz yazını yaza bilərik, düzdür. Bugün nə edəcəyik? Bugün Leyla adının kənarını işləyəcəyim. Kimin üçündür Leyla? Leyla sifariş olunub Leyla adında bir balamızın. Demək onda buradan Leyla adı kimə sifariş olunubsa canlı-canlı studiyamızda hazırlanacaq, amma fikirləşirəm ki, sizin əl işiniz daha özəl olacaq. Çünki məsuliyyət canlı efirdə daha çox olur. Onun üçün narahat olmayın. Ondan sonra biz səni yormayaq. Sən istəyirsən elə davam elə, biz ara sıra sənə yaxınlaşacaq. Tamam mı? Tamam. İndi şov xəbərlərimiz var. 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 Təbii ki də o şov xəbərləri. Özdə çox maraqlı şov xəbərləri də yıxılarsın, Sevicəm. Gəl oturaq, yerimizi rahatlayaq. Şov xəbərləri izləyək. Otur, bacım. Tamam. Baxaq. Sizə bugün nə olub? Belə qəribə səslər çıxarırsınız. Müğənni Nadir Qafarzadə Könül adlı mahnısına 18 plus klip çəkdirib. Ekran işində açıq səhnələr yer alıb. Klip YouTube üçün nəzərdə tutulub. İstəməyən baxmasın. Qeyd edək ki, Könülün sözləri Bəxtiyar Vahabzadəyə, musiqisi isə Fərid Bayramlıya məxsusdur. Dünya sənə dardı könül, uçuşların vardı könül. Əməkdar artist Abbas Bağırovun dünən toyu olub.
müğənninin məclisi Gəncədə baş tutub. Toya Abbas Bağırovun bir çox sənət dostu da dəvət olunub. Bağırov özəl gününü mediyadan gizlətməyə çalışıb. Onda qeyd edək ki, Abbas Bağırov noyabrın 27-sində Bakıda daha bir toy edəcək. Abbasın mayın 23-ündə Bakıda oğlan toy olmuşdu. Qarmon ifaçısı Gülbahar Şükürlünün yeni görünüşü təəccübləndirib. Sənətçi saç düzümünə dəyişiklik edib. O yeni görünüşdə fotosunu sosial şəbəkədə paylaşaraq heç kim məni tanımadı, amma sonra bəyəndilər şərhini yazıb. İzləyiciləri Gülbaharın yeni görünüşünə təriflər yağdırıblar. Onlar ifaçını hər zaman eyni saç düzümündə görməkdən yorulduqlarını, yeni imicin ona çox yaraşdığını vurğulayıblar. Astar.az xəbər verir ki, müğənni Şəbnəm Tovuzlu 3-cü dəfə ana olmaq şansını əldən verib. Bir neçə aylıq hamilə olan müğənni bətnində övladını itirib. Qeyd edək ki, müğənni Şəbnəm Tovuzlu 1 il öncə 2-ci dəfə ana olub. Oğluna Əli adını qoyan Tovuzlunun ilk evliliyindən bir qızı da var. Baş rollarda Burak Öcevitlə Neslihan Atagülün çəkildiyi Qara Sevda serialı 45-ci Emmy mükafatlandırma mərasimində ən yaxşı xarici serial kateqoriyası üzrə 1-ci yerə layiq görülüb. Serial 11 kateqoriya üzrə 18 ölkədən olan seriallarla mübarizə aparırdı. Serialın rejissoru Hilal Saral, senaristi Burcu Görgün Toptaş və Özləm Yılmazdı. Ay yapım New York'da təşkil edilən mükafatlandırma gecəsindən fotoları sosial şəbəkədə paylaşıb. Müğənni Dəniz Səki xəyanət səbəbindən ayrıldığı nişanlısı Faruq Salmanın paltarlarını kimsəsizlərə paylayıb. İfaçı üzərində Faruq yazılan boyun bağlarını da keçmiş nişanlısına qaytarıb. Bununla da keçmişini təmizləməyə çalışdığı deyilir. Qeyd edək ki, Dəniz Səki ilə Faruq Salman 2012-ci ildə nişanlanmışdı. Cütlü Faruqun xəyanəti səbəbindən ayrılıb. Ötən gün Los Angeles-də America Music Awards-un mükafatlandırma mərasimi baş tutub. Amerika Birləşmiş Ştatlarının əsas musiqi mükafatlarından sayılan gecədə Jenna Devan Tatum, Heidi Klum, Pink, Demi Lovato, Ciara, Selena Gomez, Ashley Simpson, Nicole Kidman, Kelly Clarkson kimi məşhurlar iştirak edib. Qırmızı xalça üzərindən yenə də dəb və zövq nümayişi baş tutub. Forbes jurnalı dünyanın ən çox qazanan müğənnilərinin adlarını açıqlayıb. Siyahıya 105 milyon dollar gəlirlə Beyoncé liderliyi edir. Onun Formation World Tour adlı dünya turnesindən qazancı isə 250 milyon dollar olub. 69 milyon dollar gəlirlə Adele ikinci, 44 milyon dollar qazancla isə Taylor Swift üçüncü olub. Celine Dion 42 milyon dollarla dördüncü, Jennifer Lopez 38 milyon dollarla beşincidir. Madonna, Lady Gaga, Selena Gomez və Ariana Grande isə bu il ilk onluğa düşə bilməyiblər. Məhkəmə illər sonra qızı olduğunu qəbul etdiyi müğənni Dilan Çıtakı İbrahim Tatlısəsə verməyib. Qərara əsasən Dilanın atasının himayəsinə verilməsi üçün ögey atası Cem Çıtakın soyadından imtina etməli və onun nüfuzundan çıxmalıdır. Bunun üçün Dilana ərizə ilə müraciətdən ötürü vaxt verilib. Dilan 2007-ci ildən ögey atasının himayəsində qeyd edilib. Proses ərəfəsində İbrahim Tatlısəs Dilanın onun qızı olduğunu sübut etmək üçün DNT testi edilməsini istəməyib. Hollywood ulduzu Scarlett Johansson, fransız jurnalist Romael Dayrakla ayrıldıqdan sonra yeni eşqə başlayıb. Aktrisa gənc sevgilisi Colin Jost'la dodaq-dodağa görüntülənib. Boşandıqdan sonra adı bir çox insanla hallanan Scarlett, Amerikalı komediya ustası ilə paparaziləri görüncə təlaşa düşsə də, onların suallarını cavablandırmadan yola düşüblər. İstanbullu gəlin serialına sürpriz aktrisa daxil olub. Bu ekran işində Fikrət obrazını canlandıran aktyor Salih Badəmcinin xanımı aktrisa İmər Özgündür. İmər serialda Boran ailəsinin şirkətində Fikrətin katibəsi rolunda oynuyor. Həyatda olduğu kimi ekran işində də Salih xanımına aşıq olur və onunla sevgi yaşamağa başlayır. Qeyd edək ki, cütlü 2 il öncə ailə qurub. Xatırladaq ki, İstanbullu gəlində Özcan Dəniz, Aslı Ənvər, İpək Bilgin, Neslihan Yıldan və Pelin Supir kimi məşhur aktyorlar yer alır. Bax belə şov xəbərləri izlədik. Doğrudan bəlkə maraqlıdır tamaşaçılarımıza şov xəbərlərimiz. Gördün, çünki son eksklüziv xəbərlər elə bax bizdədir. Gördün, Sevçika, Beyoncé, eyni mən qazandığımı qazanır il ərzində. Gördün. Amma sən onluqda yoxsan, yaxa bacım. Çünki mən onlardan da öndəyəm.
Ama doğrudan da her zaman olduğu kimi her şey daxil komandası ekskluziv xəbərləri belə deyək yayımlayır. Yeri gəlmişkən Şəbnəm Tovuzlu bu yaxınlarda doğrudan da üçüncü dəfə anı olmağa hazırlaşırdı. Özü də böyük bir sevgi ilə, həyəcanla bu sözü bizə söylədi. Onun üçün də biz fikirləşdik ki, yeni açılan Astar azımızda elə Şəbnəmin xəbəri ilə başlayaq. Yeri gəlmişkən də Şəbnəm narahat olma, xəbəri oxuyanlar xəbərdardır ki, sən üçüncü dəfə ana olmağa hazırlaşırdın. Sadəcə qismət olmadı. İnşallah ki, nəsib olar. Yəni, gəncsiz, ondan sonra hər şeylə öndə, qabaqdadır. Hər şey yaxşı olacaq. Amin. Əminəm buna. Amma biz nə edirik? Artıq qonaqlarımızı dəvət edirik. İlk qonağımızı dəvət edək, musiqili qonağımızı. Mən istəyirəm səsi... Bəli. Deyirlər, adamın gərə adamı olan. Hər kəs öz yerlisini qabağa çəkir. Mən də Naxçıvanlı olmasam, Masallıdanım. Onun üçün də bu günləri öz yerlilərimi istəyirəm. İlk dəvət edim. Düzdür, Sevinçka? O, düzdür. Düzdür. Rövşən Əziz bugün bizimlə bərabərdir. Sabahınız xeyr olsun, elə İmpayla dəvət edin. Sevirəm sözü, eşidəydim dilimdən.
Təşəkkür edirik. Görüşürüz. Sabahınız xeyir olsun. Sabah xeyir olsun. Sizi. Hoş gəlmisiniz. Burada əyləşən mənim sənət dostlarımı salamlayıram və bizi izləyən bütün televiziya qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Sabahınız inşallah xeyirli, uğurlu olsun. Amin. Var olasın. Amin. Təşəkkür edirik. Amma Rövşən, bizə maraqlıdır. Son aylarda yeniliklər nədən ibarətdir sizdə? Yenilik. Maşallah, yeniliklər, tədbirlərimiz olur inşallah. Yəni, mahnılar yazırıq. Bir də ki, belə büyünlərdə inşallah ki, axşam Heydər Əliyev adına sarayda möhtəşəm bir konsert olacaq. İnşallah mənim də orada çıxışım var. Elə Allah qoysa tamaşaçılarımızla da axşam yenə Heydər Əliyev adına Respublika sarayında görüşəcək. Belə, yəni, tədbirlərimiz, mahnı yazmağımız, məşqlərimiz, belə şeylər. Maşallah, tək olsun. Amma bir sualım olacaq sizə. Növbəti qonağımızı dəvət etdikdən sonra təbii ki. Mən istəyirəm növbəti qonağımızı dəvət edim. Amma siz oxuyun, daha sonra onun ifasını dinləyəcək. Çünki bilirəm, sizin xanımlara özəl, belə deyək də, çıxışlarınız, ifalarınız olur. Onun üçün də fürsət veririk sizə ki, Könül Məmmədliyə siz də mahnı ifa edəsiniz. Buyurun. Damardan istəyən kimi ay gözəl, bağlar bar istəyən kimi ay gözəl, təhsənar istəyən kimi ay gözəl, yaman könlümə düşmüsən, düşmüsən. Ardına ola. Düşmüsən, düşmüsən, yama düşmüsən, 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 yama düşmüsən, könlümə düşmüsən, yama düşmüsən, könlümə düşmüsən, yama sizə mən 1000 dəfə demişəm, mənim dediyimə niyə qulaq asırsınız? Bugün qapı arxasında qalanda mən yad eləyərsiniz, yaxşı? Evə getməyəcəksiniz siz bugün. Yuxum gəlir, yatıram, gecəniz xeyir olsun. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, sevalar. Siz həmişə səhv salıram mən. Heç nə, elə sevalar. Elə seva desəz yetər. Bütün tamaşaçılarımızı salamlayıram. Studiyada qonaqlarımı, sənət yoldaşlarımı sizi salamlayıram. Sabahları xeyirli, uğurlu olsun. Təki belə gözəl, xoş günlərdə görüşək. Təşəkkür edirik. Könül, əslində bu günləri yeniliklərdən danışırıq. Nələr etmişsiniz? Son, bax, iki ay ərzində hansı bir yenilik? Klip, mahnı? Fotosessiya nə olub? Valla, demək olar ki, son iki ayı Azərbaycanda olmamışam. Yəni, sənətimlə bağlı. Çox gözəl UNESCO-nun festivalı var idi. Azərbaycanı mən təmsil edirdim. Litvada gözəl bir uğurla döndük. Tarımızla, kamanımızla. Bilirsiniz ki, UNESCO-ya bizim həm muğamımız, həm tarımız daxil olub. Ondan sonra Almanya səfərimiz oldu, orada da Azərbaycan günləri keçirildi və ən son bir həftə bundan öncə Amerikadan dönmüşəm. Orada da həm Türk Cumhuriyyət bayramında dəvət almışdım, konsertimiz baş tutdu və Amerikada Kaliforniya ştatında Sacramento şəhərində oranın kamera orkestri ilə gözəl bir konsertdə çıxış etdim. Və təbii ki, xalq mahnılarımızı, Azərbaycan musiqilərimizi, amma ki, yəni Amerika musiqiçilərini, yəni oranın kamera orkestrinin müşahidində. İndi də yeni mahnılarım var, bugün ifa eləyəcəm sizin verilişimizdə. Sağlıq olsun. İnşallah ki, qeydini görəsiniz, amma bir sual məni maraqlandırır. O fikirlə... Bir 8-9-da sual verim. O fikirlə razılaşırsınız, bugünkü gündə muğam ifaçıları hər zaman efirlərdədirlər, amma yenilikmi deyim, bu sənətə küllü miqdarda pul xərcləmirlər, ondan sonra bahalı mahnı bəstəkardan almırlar, ondan sonra bahalı klipə üst tutmurlar, sonra
konsert proqramı solo olaraq, məsələn, Heydər Əliyev sarayında az-az eşidirik ki, hansısa bir muğam ifaçısı konsert etsin. Sırf estrada muğənləri bugünkü gündə bunun üçün can atırlar, çalışırlar. Bugün, belə deyək də, daha çox toylarda ondan sonra başınızı salıb pulunuzu qazanırsınız. Biz yazırlar, biz yazırlar. Öyle demezdim, bilirsiniz niye? Həm bizə, yəni muğam ifaçılarına bilirsiniz, Dövlət Televiziyamızda keçirilən muğam müsabiqəsi, yəni həm Heydər Əliyev fondu böyük dəstəkdi. Bütün konsertlərdə, bax görsünüz, bayaq da Rövşən müəllim dedi ki, konsertdədir. Görsünüz, dünyanın harasına göndərsələr bizi gedirik, təbii ki, dövlətimizə görə. Həm Mədəniyyət Nazirliyi göndərəndə, həm səfirliyi göndərəndə. Çox özür istəyirəm, bir dəqiqə, Yəni mən başa düşürəm, bunlar hamısı öz yerində. Cibinlə bugünkü gündə pul verib Heydər Əliyev sarayında özün üçün möhtəşəm bir konsert proqramı. Yəni, yetərincə qazanırsınız əslində, maşallah olsun. Mən sizin cibinizi saymıram, gülmürəm. Sadəcə fikir olaraq mənə çox maraqlıdır. Bugünkü gündə tədbirlərdə, toylarda görürük, məbləğ də az məbləğ deyil. Amma cibinlə çıxarıb özün üçün bahalı bir konsert etmirsən ya yox? Bəs oxuduğumuz mahnılar, hansı ki, yəni onları aranjman elətdiririk, hamısı puldur. Bəs təkərdən, məsələn, mən özüm 3 ay bundan öncə klip çəkdirmişəm, 4-5 dənə mənim özümün klipim var. Yəni, mən özümə görə, öz büdcəm, 2011-ci il muğam müsabiqəsindən sonra profesional səhnədə. Ondan öncə, məsələn... 2011-2017, yəni 4 klip. Bilirsiniz, mən sizə bir söz deyim. Biz ən çox dövlət tədbirlərində oluruq və oradan heç bir təmənna almırıq. Qanar da istəmirik, çünki bunu Azərbaycan musiqiləri üçün edirik ki, Azərbaycan musiqilərimizi tanısınlar bütün dünyada. Yəni, biz onda heç bir qanar tələb etmirik, etmərik də, çünki söhbət Azərbaycan muğamlarından, Azərbaycan musiqisindən gedirsə... Təbii ki, Azərbaycanı təmsil etmək üçün heç kəs heç vaxt qanarar istəyə bilməz. Bəs getdiyin toyların sayı hesabı yoxdur, maşallah olsun. Elə deməzdim, yeni başlayıb. Amma estrada müğənləri bizdən çox qazanır. Onda xahiş edirəm, onda Rövşən əziz xahiş edirəm. Yetərincə neçə illərdir qazanırsınız. Deyim, bayaq oxuduğum mahnı, yəni aranjmandır. Yəni düzdür, çox vaxtda harada oluruqsa, məndən biraz üzr istəyirəm, böyük çıxmasın, həmişə canlı ifa istəyirlər. Amma əlbəttə ki, mahnı yazdırırıq. Yəni, əvvəldə də oxuduğum mahnı, yəni musiqisi dostlarım sağ olsunlar. Yəni, gözəl aranjman eləyimlər və bəstəkarlarında mən çox işləmişəm. Yəni, son illərdə Sevda Məmmədini mən bir neçə çox mahnılarını oxumuşam. Bir də bu axır illərdə məndən inciməsinlər. Adları çəkmirdim. Elə bir, bu iki ayda Məhərrəm ayında bir 3-4 bəstəkarla da görüşdüm. Mənə mahnılar sağ olsunlar, təklif edirlər, çağırır, zəng açırlar. Bəyəndiyiniz yoxdur, əlik. Yəni, deyirlər, valla bu axır vaxtlarda mən mahnı demək olar ki, yeni mahnı oxuya bilmirəm, necə oxuya bilmirəm. Qulaq asıram, yəni çox oxumuşam, mahnılar var evdə, ancaq evdə qulaq asırıq özümüz. Hə, o necə deyirlər, servant. Yəni, hə, ki... Mən özlərinə də demişəm, yenə də efir vasitəsilə deyirəm o dostlarıma, gözəl bəstəkarlarımızdır. Deyirəm ki, valla, mən elə bir söz olsun, elə bir musiqi olsun ki, mənə tutsun da, ruhumu tutsun da. İndi inşallah ki, biri söz verib, Allah qoysa, 3 gün demişdi, 5 gün kesib, hələ zəngin gözləyəm. Olar, inşallah, olar növbəti. Olanda əlbəttə ki, biz xəzirməyə hazırıq. Hələ mən danışacam, fikirləşməyin ki, mən bu sözdən ötdüm, keçdim. Yox, hələ biz bu mövzuya yenidən dönəcəyik. Növbəti qonağımızı dəvət etdikdən sonra təbii ki, mən istəyirəm Bəhru Zeynalov. Dəvət edək bu günlə bərabər. Dinləsin səsimi bütün cahan, bu cahana sığmaz olmuşam inan. Sevirəm, sevirəm, sevirəm inan. Çalın sitarda, sazda, kamada, dinləsin səsimi bütün cahan. Təşəkkür edirəm. Sabahınız xeyir olsun. Mikrofonunuz. Könül xaşırım, biraz bəylərə də imkan ver, danışsın. Sabahınız xeyir. Sizin də sabahınız xeyir olsun. Necəsiniz? Yaxşı, siz necəsiniz? Yaxşısınız. Şükür Allah. Mənim fikrimlə razısınız, razı deyirsiniz. Niyə konsert etmirlər öz hesablarını? Valla,
Duruşam. Yo yo yo, onsuz da siz onlar tərəfdə olacaqsınız. Siz estradanı dəstəkləməyəcəksiniz. Gəlin bir ifa dinləyək. Vaxtımıza var Zara. Onda gəlin bir ifa dinləyək. İfadan sonra fikirləşirəm ki, biraz toparlayaq fikirlərimizi, sonra danışaq. Tamam mı? Tamam. Kompozisiya möhtəşəm, çox maraqlı alınıb. Gəlin, əslində mən dedim, mən belə mehriban əyləşin, amma siz lot belə aranızdan qatar keçər, maşallah. Kompozisiya möhtəşəm. Yəni, çox sevdim doğrudan. Ümumiyyətlə, belə sintezi lazımdır etmək. Efirlərdə də möhtəşəm səslənir, səhər-səhər, enerji verir. Yaxşı, indi mən danışırsa, siz danışacaqsınız. Bəhruz, maşallah. Çox istedadlı qardaşımızdır. Yəni mən hə bildim artıq o mən tərəf olmayacaq. Mən özüm elə onun pərəstişəriyəm, bir ağladırım özünə. Maşallah, Allah canın sağ eləsin, uğurların bol olsun. Bəhruz. Maşallah, maşallah. Gözəl. Mən bu əsər haqqında qısa informasiya vermək istəyirəm. Deməli bizim gözəl saksofon ifaçımız olub Tofiq Əhmədov. Bəli. Onun əsəridir intermezzo. Bir də ki Vasif Adıgözəlovun Mən gəzirəm hər yanı. İkisinin elə bir ki, birləşdirib bir
İndi nə dərəcədə onun qiymətini siz verə bilərsiniz də. Və onu da qeyd edim ki, bu albom bizim albom işimizdən olan bir ifalarım. Bax, gördünüz, işləyirsiniz, albom. Bəli, inşallah 2018-ə ilk yaxın aylarına da fevral, yəni böyük ehtimal ki, fevrala qədər bitirməliyik. Allahın izniyle bu gedişlə geçsək. İnşallah, xeyirlisi təbii ki. Ay, Rövşən, idmanla aran necədir? Belə, yəni idmançılar, yəni Allah canları sağır dostlarımız, amma indi bizim işimiz incəsənətdir. Amma əlbəttə ki, gözəl. Yəni incəsənətdə isə idman, təhlil bu olmamalıdır. Olmalıdır, heç olmamalıdır, olmalıdır. Olur, hər vaxt sağlamlıqdır. Açsan səhər saat 4-ə yaxın belə maşallah olsun, oturdun, yedin, mənim kimi xəngəl. Hələ bizim günümüz elətdir. Dolma, çörək. Yəni, oxşamırsan. Hə, o oxşamaya bilərəm, amma maşallah olsun. Amma idman edir də, maşallah, ona qərə bəl. Eləyirsə də idman. Eləmirəm. Efirdə bilsiniz, niyə eləyirəm? Çünki arasıra bir də gördüm, mənim çox gözəl bir qızım var, hansı ki, studiyamıza qonaq gəlirdi. Orada bu bir-iki hərəkəti ondan öyrənmişdim. Evdə bekarçılıq olanda dərhal edirdim. İstəyirəm, indi siz də izləyəsiniz. Boş vaxtlarınız olmur təbii ki, amma arasıra bir də gördün, verilişdə gözləyirsiniz, gözləmə otağında bir hərəkət eləmək olar. Bəli. İzləyək, götürək. Kim edir? Salam, Xəbər TV izləyiciləri. Bildiyimiz kimi, hərdən bizim iş saatlarına vaxtımız olmur ki, biz gedək idman zallarında məşq edək. İşlədiyiniz yerdə ucuz qiymətlərə alınmış avadanlıqlarla nə cür məşq eləmək lazımdır, onları biz sizin üçün çatdıracaq. Bildiyimiz kimi, idman hərəkətlərindən öncə birinci, bədən açılışmalıdır. Gördüyünüz kimi xanım bugün çiyin hərəkətlərini göstərir. Yəni belə ki, çiyində üç nələ əzələ yerləşir. Adı bir qanteldir. Bu qantelin qiyməti 10-15 manat eləyir maksimum. Fikir verirsiniz, dirsək nə qədər baş nahiyyəsinə yaxın olarsa, o qədər dəqiq yerinə yetirmiş olur hərəkət. Hörmətli tamaşaçılar, bugün biz sizə çalışdıq, o şəraitində hansı məşqləri eləmək olar, nələr mümkündür, onların bir qismini təqdim edək. Manata başa gəldi nə? Saçlarım. Bəli, dedim, yəni 1300 manat başqa şey fikirləşməyir. Amma buradan, Anar, istəyirsən ara sıra sən özün də bir hərəkət göstər. Xanımlar üçün hərəkətləri bilirik, görürük. Verilişimizdə çox olub. Amma növbəti həftələrimizin birində xahişləm, o idman geyimini geyin. Elə bil ofis işçisisən sən də, maşallah olsun. Bundan sonra idman geyimində biz səndən hərəkətlər gözləyəcəyik. Danışdıqsa, razılaşdıqsa gələn həftə onu təqdim edəcəyik. Yoxsa belə işlərlə yox. Ancaq özün. Bütün hərəkətləri anar özün görsətməlisən. Görsətmədinsə, tamam, efir yox. Eləməyəcəyik. Öyrəndiniz nə isə? Könül, sən idmanla aran necədir? Yoxdur. İdmanla aram yoxdur. Çox istəyirəm ki, idmana gedim, sevə bilim. Hətta dostlarımız var ki, kupon da hədiyə eləyirlər ki, gedək. Gedib çıxa bilmirəm. Bilsən niyə gedib çıxa bilmirsən, soruş mənlə. Hədiyə verilən kupon var. Sən ona pul verməmisən deyə. O aylarla orada yatıb qalsıdır, sən maraqlı olmayacaq. Mən məsəl üçün bir dəfə Olimpik Star-a gedirəm həmiş idmanı. Getdim, dedim ki, xaişim, mənə heç kəs hədiyə kupon verməsin. Getdim, 100 manat verdim, o kuponu özüm aldım. İnanın mənə, bir ay istirdim orada yatım ki, amma o pulumu çıxarım. Onun üçün hədiyə verilən kuponlarla bilirəm ki, getməyəcəksən. Çünki mənim də başıma gəlib. Get cibindən çıxar, pulu ver, al. Ondan sonra sevə-sevə gedəcəksən idmanı. Hər şeyin bir çarəsi tapılır.
Amma konsertlərdən danışdıq təbii ki. Zara, sən istəyirsən vaxtı söylə, könüb və yaxud mənə deyir ki, mən oxumayacağam. Ha, onda dönüşdə ifadə edəcəksən sən təbii ki. Amma bayaqları könür bir söz söylədi ki, bugünkü gündə estrada müğənniləri daha çox pul qazanırlar. Niyə? Çünki estrada müğənniləri şov proqramlara gedirlər yarım saatlıq. Bütün günü o şov proqramla bu şov proqrama. Sonra getdikləri qiymətlər xanəndələrə nisbətən daha bahadır. Gəlin itiraf eləyək. Xanəndə gedəndə özündən tar aparır, kəmançı aparır. Təbii ki, tar kəmançı onun əmsi oğlu deyil, qardaşı deyil. O da evinə pul aparmalıdır. Düzübü. Yaxşı, könül, onda bir sualım olacaq. Hər halda Gülay Zeynalı ilə aran yaxşıdır. Sonra tanıyırsan. Bugünkü gündə muğam ifaçısıdır. Elə sənin kimi, digərləri kimi Azərbaycanı xaricdə muğamımızı təmsil edir. Bugünkü gündə saysız hesabsız tədbirlərdə iştirak edir. Ondan sonra sən dediyin kimi bu proqrama da vaxtında gedib, hal-hazırda artıq proqramlarda çıxış etmir. Bugünkü gündə toy qiyməti də mən sizə deyim, heç kəsdən zəif deyil. Maşallah olsun, yarım saatini ən azı bir 3000-ə gedir. Ondan sonra bugünkü gündə toyları da saysız hesabsız çoxdur. Hər şeyini də edib. Yəni o da muğam ifaçısı, düzdür? Sən də muğam ifaçısın. İndi hər kəsin öz yeri var. Var. Rövşən Əziz Rövşən Əzizdir. Könül Məmmədli Könül Məmmədlidir. Gülay Zeynalı Gülay Zeynalıdır. Yəni ola bilər o demək deyil ki, bütün xanəndələr yarım saat 3000-ə gedir. Məsələn mən yarım saat 3000-ə getmirəm. Neçə gedirsən? Niyə yox? Bizdə verilişdə mövzu var idi. Bütün müğənnilərin yarım saatlıq qiymətlərini danışırdıq. Efirdə də açıqlayırdıq. Yox, məncə o başqa yəni sahədə. Onu heç mən danışmıram. Köməkçim danışır. Amma ki, yenə də bu pul məsələsindən qırağa çıxaq. Konsertlərdən söhbət gedirsə. Bizim o qədər xanəndələrimiz, Məsum İbrahimov görün nə qədər konsertlər eləyib, Nəzakət Temirova. Biz də təzə başlamışıq, mən öz adımdan deyirəm. Mənim gələcəkdə inşallah fikrim də var ki, solo konsert də eləyim, sənətimə pulda xərcləyim, necə ki xərcləyirəm, həm klipimə, həm mahnılarıma. Çünki daim heç olmasa ayda bir mahnı çıxmasa, mənim bir albumum var və ikincinin üzərində işləyirik. Yəni bunların hamısı pul aparan şeylərdir. Gördün, itiraf etdim. Mənim albumum yoxdur məsəl üçün. Gördünüz? Yəni mən gərə mən səndən alam o sözü ki, yəni mən işte albumum da var, klipim də var, mahnım da var. Ay sağ ol. Demək var, amma mənim yoxdur. Mənim özümə dönüb deyən lazımdır ki, qızım, ged öz üzərində işlə. Amma biz alazda reklamlara ayrılır. Reklamlardan dərhal sonra bərabərik reklamlar. Ah bu nece, ah bu nece, ah bu nece.
bir qisməti mənətimiş. Bir qisməti nifrətimiş, ah bu necə məhəbbətdir. Ah bu necə məhəbbətdir. Eləşdirək səni. Çox gözəl məhəbbətdir mən səni. Mahnı təqdim eləyək. Bəli, reklam arasından qayıtdığımızdan mahnını təqdim eləyə bilmədim. Bu bizim sevimli sənətkarımız Niyamətdin Musayev repertuarındandır. Musiqisi Niyamətdin müəllimə, sözlər Cabir Novruza aiddir. Sevə-sevə ifa etdim. Sonra da deyirsiniz, yeniliklərimiz yoxdur. Maşallah. Var, yox. Amma mən çox xahiş edəcəm hər üçünüzdən. Əslində mən bilirəm ki, Bəhruz bir çox sənətkarlarımız da müşahidə eləyib. Onun üçün də bu günləri canlı ifalar istəyəcəyik biz sizdən. Çünki bizim əslində bu günümüz muğama həsr eləyirik. İstəyirik canlı olsun ifalar. İstəyirik ki, hal-hazırda ekran qarşısında əyləşən tamaşaçılarımızın ruhu dincəlsin, zövq alsınlar. Onun üçün mən bir sürətə keçid alacağam. O sürətdən sonra artıq canlı ifalar eşidəcəyik sizdən. Amma növbəti sürətimiz nəyə aiddir?
Əziz bəylərimiz və xanımlarımız, əslində bilirəm ki, bir-birini sevən cütlülər artıq çox sevinirlər ki, toyları yaxınlaşır yavaş-yavaş. Ondan sonra hazırlaşırlar. Amma bilirəm ki, hər bir cütlü çox həyəcanlıdırlar. Yes. Biz istəyirik sizin başınız yalnız sizin öz sevginizə qarışsın. Amma toyunuzu hazırlığı, dekoru, təşkilatını yalnız bir ünvana etibar edin. Təbii ki, söhbət də Kevin's Group-dan gedir. Onun üçün də biz sizə... Ən özəl günlərimizi əslində elə onlara etibar edirik. Mən əminəm ki, düşünmədən, daşınmadan mən də elə öz xoş günümü onlara etibar edəcək. Təbii ki, onun üçün əziz cütlülərimiz, bizim sizə sücretimiz var. Sücretdən dərhal sonra əminəm ki, toya hazırlaşan cütlülər sadəcə telefonları götürüb zəng vuracaqlar. Özləri bir kənarda istirahat edəcəklər. Onların toyunun möhtəşəm keçməsi ilə Kevin's Group məşğul olacaq. Bəli. İzləyirik. Azərbaycanda toy sərgisi keçirildi. Ailə qurmaq istəyən gənclər xoşbəxt günlərini yadda qalan etmək üçün sərgiyə üz tutdu. Nümayiş olunan dəbdəbəli toy nişan dekorları arasında ən çox diqqət çəkən Kevin's şirkətinin göz qamaşdıran əl işi oldu. Kevin's Group olaraq, yəni burada iştirak eləməmizə çox məmnunum. Yəqin ki, biz də öz işimizlə, yəni hər kəsə xoş, gözəl görüntü yəni təqdim eləmiş oluruq. Toylar, həm açılışlar, tədbirlər, dövlət tədbirləri, hər bir şeydə yəni bizim öz əməyimiz var. Və burada da yəni iştirak eləməyimiz çox yəni gözəl oldu. Gözəl dekorla biz təqdim elədik öz işimizi. Yəqin ki, hamı məmnun qaldı. Çox gözəl dizaynlar var, nəinki dizayn. Toyla bağlı hər bir şey, bəy gəlin. Məkandan tut, geyimdən tut, hər bir şeyə qədər burada var. Gəlsinlər, baxsınlar, bəyənsinlər, seçsinlər, toylarını eləsinlər. Biz də gələk o toyları aparaq. Toy gününü yadda qalan, ürək açan və şən keçirmək istəyən gənclər. Siz sadəcə xoşbəxtliyinizi düşünün. Qalan hər şeyi sizin üçün Kevin's şirkəti düşünsün. Bax, belə gördünüz, doğrudan da çox gözəl görüntülərdir. Bu hələ onların gördüyü işlərin, belə deyək də, 40%-dir, 40%. İstədim 5 deyim mən. 5%-dir, düzdür. Çünki onlar elə bir toyun təşkilatçılığını eləyiblər ki, onları təbii ki, efirə verə bilmirik. Amma mən əminəm ki, hal-hazırda bizi izləyən cütlülə, əmin olun ki, qiymətlər də çox əlverişlidir. Hər biriniz müraciət edəcəksiniz və toyunuzdan zövq alacaqsınız. Əsas odur. Çünki ən böyük problem nədən başlayır? Toya hazırlaşır cütlülər, dalaşırlar, toy günü küslü olurlar. Çünki heç birinin sözü bir-birinə xoş getmir. Çünki həyəcan, gərginlik, ondan sonra zövq müxtəlif olduğu üçün bəli. Siz qırağa çəkilib kənarda öz belə deyək, sevginizi yaşayın. Sevginizi yaşayırsınız. Kevin's Group-un belə deyək, daxilində onlar dalaşdılar özləri. Bəli. İndi isə mən istəyirəm, Bəhruz, əslində bizə hal-hazırda söhbət etdik canlı ifalardan. Müşahidə etdiyin bir çox sənətkarlarımız olub. Çətin deyil. Heç bir çətinlik. Mikrofonu. Bəli, əslində tar aləti, belə deyək də, binəyə qədimdən tar kamança xanəndə belə olub. Röyşən müəllim, mən bayaq biraz həyəcanlıydım. Röyşən müəllim də salamlaya bilmədim, musiqçilərimizə salamlaya bilmədim. Yəni, Röyşən müəllim şəxsən mənim balacalıqdan zövq aldığım, balet elədiyim bir musiq, böyük sənətkardır. Yəni, Röyşən mən bu sözümü təsdiqləyə bilər ki, tar kamança oxuyan, yəni tar həmişə muğam, trio. Amma indi biz də, amma biz biraz bu çərçivədən kənara çıxaraq, albomda klassik bəstəkarlar olsun, şərq musiqiləri olsun. Bir şey də qeyd edeyim sizə, təkcə bizim albomumuzda tar deyil də, ud da, ud alətindən də var. Yəni də əslində tar... Bugün dinləyəcəyik ud aləti. Bəli, bugün inşallah dinləyəcəyik. O da mən istəyirəm, elə siz hazırlaşasınız, çünki əminəm ki, o çıxışınız da çox maraqlı olacaq. Amma hansı sənətçimiz, belə deyək, kaprizlidir?
Yox, mən o haqda heç nə deyə bilmərəm. Niyə? Hər bir sənətçi gözəldir, hamısı gözəldir. Təbii ki. Allah hamı canı sağ eləsin. Sülh alamadı, sülh. Cavanlarla rahatdır işləmək, yoxsa artıq... Valla, mən sizə bir söz deyim. Bu musiqi belə bir şeydir ki, mən biraz üzr istəyirəm. Yəni, burada böyük sənətkarlar var, Yavar müəllim var burada, Röyşən müəllim var. O, üzr istəyirəm, də biraz belə şey çıxmasın. Musiqidə yaş anlamı yoxdur. Musiqidə dil anlamı yoxdur, irq anlamı yoxdur. Yəni, musiqi birdir. Təbii ki, səsi olan, sənəti olan öz bəli. Yerində. Amma indiki, belə deyək də, yeni başlayanlar biraz daha kaprizdə olurlar. Onu istəmirəm, filan şey olsun, belə olsun. Efirdə yox, xahiş edirəm, efirdə belə bu sual verilməsin. Bu ifanı ifa edə bilmərəm, sər-sər səsim işləmir. Əslində, bu sözlərdə mən çox rastlaşmışam bu 4 il ərzində. Seva xan, bu sözlərlə mən yəni razı deyiləm. Allah canların sağ eləsin. Sənəti olan adam, necə deyim, o öyrənən, biraz o bu işə aşiqliyi olan adam heç vaxt mənə elə gəlir ki, belə şeylər deməz. O zəif adamdır. Ki, qabaqcadan insanı qabaqlayır. Özünə şükür Allah, düzdür, hamımız nə qədər ki sağ öyrənirik. Özünə arxayın olan insan heç vaxt qabaqcadan deməz, ay nə bilim, belə danışmayaq, belə eləməyək. O şey bizim tarzımız deyil və Bəhruz qardaşım gözəl qeyd elədi. Burada musiqçilərimiz, Yavər müəllim bizim gözəl sənətkarımız. Doğrudan da məndən heç bir musiqçi inciməsin. Mənim üçün Azərbaycanımızda, yəni belə mən başqa millətlərə də mənim sevdiyim bir nömrəli nəfəs alətlərinin mahir sənətkarıdır. Yavər müəllimi Allah var eləsin. O bizim musiqimizdən, xalqımızdan əskik olmasın. Mən onu doğrudan da bir Allah şahiddir ki, onu nə qədər çox istəyirəm və onun sənəti, valla, maşallah, Allah onu var eləsin. Maşallah. Mən də deyirəm, Cahan qrupu niyə həyəcanlı? Sən demə, dadaşın, doptolmaca qardaşın. Böyük qardaşı, dadaş da maşallah. Və mən niyə bilmirdim bunu? Bir cəsaniyə. Elvin də maşallah cavandı, amma gözəl sənətkardır Elvin də. Burada musiqçilərimiz gözəldir. Razı deyil sizi dadaşdan, mən çox maraqlıdır. Razıyam yerlə göy qədər. Allah sizin də canınızı sağ eləsin. Çox sağ olun. Verilişə uğurlar. Röyşən müəllim, çox sağ ol. Dadaş, bəli, gözəl qardaşdır. Çox razıyam. Maşallah, Allah... amma bugün ilk dəfədir mən sizi studiyamızda görürəm. Yani, mən bir dəfə qonaq olmuşam, siz yox idiniz. Siz olmamışsınız burada. Yəqin başımıza yenə nəsə iş gəlir. Düzdür, mən başıma məsələn piş işlər gəldi, efirdə olmuram. Allah irağ eləsin, indən belə yaxşı işlər gəlsin. İnşallah, inşallah, tək ki xeyir işlərdən olmayaq. Amma onda bu yaxınlarda belə deyək, mən sizi özünüzü gözləyəcəm verilişimizdə səbirsizliklə. Çünki reklam arası gözəl ifalar səsləndirdiniz, mən onu qısaca etmək istəmirəm. Onun üçün də uzun uzadı inşallah növbəti verilişlərimizdə dinləyərik. Çox minnətdaram. Olur mu? Bəli. Təbii olur. Təşəkkür edirəm sizə. Çox sağ olun. Amma mən istəyirəm, Bəhruz, sizin ifanızla davam edək. Buyurun. Tez yap eləyin bizi bugün.
Təşəkkür edirik. Çox sağ olun. Çox maraqlı idi. Adamın süvirləri oynayır. Düzdür. Maşallah olsun. Amma mən istəyirəm hal-hazırda yaxınlaşaq. Sonra işlər necə gedir? Yaxşıdır hər şey. İndi burada mən hələ ki adı seçə bilmirəm. Çünki tam dolandan sonra, bu ortada olan yerlərdə dolandan sonra adı seçiləcək. Ha, burada əl işlərini yaxşı-yaxşı əl vurmuyumsan, sən istəyirsən işlə davam elə. Amma sonluğa çatacaq yoxsa? Çatacaq. İnşallah çatacaq. Bunları sata bilirsən yoxsa necə? Olar sifariş. Səhifə iləndir. Bəli, Instagram səhifəm var. Handmade Group Instagram səhifəmiz var. Orada əl işlərimiz, həmçinin Suğraş Quilling. Maşallah. Yəni tək işləyirsən yoxsa yanında qızlar var? Hələ ki tək işləyirəm, amma bizim birgə çalışdığımız Handmade Group adından orada əl işlərimiz, yəni hamımız. Bəli, bəli. Cürbəcür orada əl işləri var. Handmade Group Instagram səhifəsi, həmçinin Suğraş Quilling. Maşallah. Xeyirli uğurlu olsun, düşərli olsun. Reklamlar ayrılırıq. Reklamlardan dərhal sonra bərabərik. Reklamlar. Bax, belə davam edirik, amma təbii ki, biz bu davamı sponsorlarımızla etməliyik. Verilişimizin baş sponsorunu sənə həvalə edirəm, onun üçün buyur. Verilişimizin baş sponsoru isə Femina Xəz Dəri Qaleriyasıdır. Femina Xəz Dəri Qaleriyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Feminada hər bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarım, yaraşıq, cəskarlıq bir sözlə hər şey tapa bilər. Femina Xəz Dəri Qaleriyasıda tək xəzləri sevənlər deyil, dəri və dublonka sevən xanımlarımız, həmçinin bəylərimiz də baş çəkə bilər. Ünvanımız isə dəyişilməz olaraq Sədərək Ticarət Mərkəzi, Elit binası A giriş. Təşəkkür edirik Femina Xəzin. Həzini yaşa deyirik və dərhal keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Nighty Biskvit Fabrikidir. Uzun müddətdir ki, bizimlə Nighty Biskvit Fabriki bərabərdir, amma vurgulamaq lazımdır ki, öz yerli məhsullarımızı çox sevirəm. Niyə? Həm dadıyla, həm də keyfiyyətilə hər zaman fərqlənir. Amma özəlliyimiz nədən ibarətdir? Nighty Biskvit Fabriki bizi bütün dünyaya tanıdır. Siz artıq haradasınızsa Azərbaycan məhsulu, orada sizinlə bərabərdir. Ailəniz də yalnız Nighty ilə sevindirə bilərsiniz. Qiymətlər də çox əlverişlidir. Fabrikamız Naxçıvanda yerləşir. Gigiyena baxımından hər şey çox təmiz hazırlanır. Çünki biz öz gözümüzün şahidi olmuşuq. Təşəkkür edirik Nighty Biskvit Fabrikinə. Yeni-yeni şirniyyatlarımız, yeni-yeni marmaladlar sizlər üçün hazırlanır. Əminəm ki, bütün məhsulları elə bizim kimi siz də çox sevirsiniz. Çünki biz hər səhərimizi Nighty ilə açırıq. Təşəkkürlər və növbəti sponsor. Növbəti sponsorumuz isə Slabada. Ticarət markası Slabada bu keyfiyyətlə nəzarət üzrə innovativ metod deməkdir. Məhsulların təkimdəki faydalı elementləri qoruyub saxlayan texnologiya. Slabada məhsullar üçün ən keyfiyyətli və təbiətdən toplanmış təbii və təzə ingredientlərdən istifadə edir. Xüsusi seçilmiş ingredientlərin uyğun qaydada qablaşdırılması nəticəsində çox dadlı və faydalı yeməklər alınır. Slabada məhsulların istehsalı üçün ingredientlərin təbiətdən gələn təbirlərini qoruyub saxlamağa imkan verən son dərəcədə dəqiq və yeni texnoloji avadanlıqlardan istifadə edir. İndiqetlərin seçilməsində, məhsulların qablaşdırılmasına və satış nöqtələrinə çatdırılmasına qədər bütün proseslərə ciddi nəzarət olunur. Müasir və yüksək texnologiya qablaşdırılma sayəsində Slabada məhsulların əvəz olunmaz dadı və təravəti uzun müddət qorunub saxlanılır Slabada sağlam qida. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Patron Günə Baxan Tumlarıdır. Hər zaman yeniliklərə imza atan Patron şirkəti. Əminəm ki, yenə də alıcılarını çox sevindirir və təəccübləndirir. Amma sevinirsiniz təbii ki, onun hədiyələri ilə təəccüblənirsiniz də yeni dadı ilə. Dəniz duzu dadı daxilində olan 4D Patron tumlarını dadmışsınız, çox bəyənmişsiniz. 5 dənə də daddınız. Yeni-yeni məhsullar da sizin üçün hazırlanır. Amma tumlarımızla yanaşı yel fıstığı, suxarilər, ləpələr də əldə etmək mümkündür. Hər zaman söyləyirəm ki, hər evin bir patronu olmalıdır. Bizim də sizə tövsiyəmiz Patron Günə Baxan tumları. Təşəkkür edirik və keçid alırıq. Növbəti sponsorumuza. Növbəti sponsorumuz isə xanımlarımızın ən sevimli sponsorlarından biri olan Karacadır. Karaca mağazalarında payız kampaniyası hələ də davam edir. Çeyh istehsalı olan 6 nəfərli 18 hissədən ibarət yemək dəsti ayda cəmi 9 manat 90 qəpik, 6 nəfərli 25 hissədən ibarət çay dəsti ayda cəmi 19 manat 90 qəpik və bütün bagima xrustallərinə 30% qədər indirim sizi gözləyir. Əziz xanımlarımız, yeni fəsildə süfrələrinizi Çeyh dəstləri ilə bəzəyin. Karaca paylaşacağımız
Çox şey var. Təşəkkürlər və növbəti sponsor. Növbəti sponsorumuz isə Niyel Saray. Xoşbəxt gün həm özəl, həm də fərqli olmalıdır. Niyel Saray bu fərqlilik və özəlliyə xüsusi zövqdə əlavə edib, sizin üçün yeniləndi. Artıq kənara getməyə ehtiyac yoxdur. Şəhərin mərkəzində yerləşən Niyel Saray öz əsrarəngiz toy zalları ilə sizin xidmətinizdədir. Yalnız Niyel Saray sizə həyatınızın ən vacib gününün sevincini daha çox insanla bölüşəsiniz deyə toyunuzun canlı izləmə xidmətini də təklif edir. Fərqli menyu və qüsursuz xidmət. Amma bununla yanaşı sərfəli qiyməti də təbii ki, unutmuruq. Əlaqə nömrəsi isə 050-430-95-66. Niyel Saray, xoş gününüzü bizimlə keçirin, deyir. Növbəti sponsorumuz. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Aspol Quru İnşaat Qarşıqlardır. Yerli istehsalımız olan Aspol markası adı altında ən müxtəlif keramik yapışdırıcılar, fasaddaşlar yapışdırıcıları, aralıq doldurma məhsulları, izolyasiya məhsulları, rəngli dekorativ suvaqlar, sement əsaslı və gips əsaslı məhsullar, ovuz üçün keramik yapışdırıcıları və şpaklyovkalar və bir çox məhsullar istehsal olunur. Aspol markası Azərbaycanın ən böyük sənaye komplekslərindən biri olan MB Group AS-nin məhsuludur. Həmən məhsullar ən müasir standartlara cavab verir. Artıq Aspol keramik yapışdırıcılarının kisəsinin içərisində bonus danışıq dəqiqələri var. Məhsullardan istifadə edərək həm uğurlu təmir etmiş olacaqsınız, həm də bol-bol danışacaqsınız. Həmən bonus dəqiqələri həmçinin MB Group-un Karela, Keramiks və Vavilon keramik yapışdırıcılarında da var. Necə deyərlər danışmaqdan doymayacaqsınız. Təşəkkürlər və növbəti sponsor. İnşallah ki, Cahan da danışmaqdan doysaydı, bayaqdan dur. Radio kimi qulağımın dibində. Mənim daha ehtiyac yoxdur Xəzərin radiosuna qulaq asım. Siz varsınız. Növbəti sponsorumuz isə Kaspi Uşaq Bağçalarıdır. Təbii ki, hər bir valideyn öz övladının ilk təlim tərbiyəsini çox düşünür. Çünki etibarlı məkan lazımdır. Onlar uşaqlar, balacadlar, heç nəyə başa düşmürlər, anlamırlar. Onun üçün məkanınızı biz sizə söyləyək. Təbii ki, etibar etdiyimiz uzun müddətdir bizimlə bərabər olan Kaspi Uşaq Bağçaları. Çox sağ olun ki, bizimləsiniz, çox sağ olun ki, varsınız. Çünki ən önəmli, ən vacib iş sizin öhdənizə düşür. Onların ilk təlim tərbiyəsini elə siz baxırsınız. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunların 4-ü Azərbaycan və Rus bölmələri üzrə tədris aparır və Ağşərdə, Nəsimi rayonunda, Bakıxana və Əhmədli qəsəbələrində yerləşir. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərən və Narmanov rayonunda yerləşən Kaspi Beynəlxalq Uşaq Bağçasıdır. Kaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Əlaqə nömrəsi isə 070-370-7408. Təşəkkür edirik və keçid alırıq sonuncu sponsorumuza. Sonuncu sponsorumuz isə təbii ki, Allergof Spray. Allergiyadan əziyyət çəkirsinizsə, cibinizə qənaət etmək istəyirsinizsə, mütləq Allergof Spray-ə müraciət edin. Mən fikirləşirəm ki, bununla siz dərdinizə artıq dərman tapmış olacaqsınız. Allergof Spray allergiya xəstələri və toza həssas insanlarda yarana biləcək fəsadların qarşısını almaq üçün istifadə olunur. Toz genələri ilə təmas sizə və övladlarınıza ömürlük allergiya təhlükəsi yaradır. 6 yaşa qədər uşaqların toz təması xüsusilə yola verilməzdir və bu körpələrdə ömür boyu davam edən allergiyaya səbəb ola bilər. Allergiyanı zərərləşdirmək üçün siz Allergof Spray-i xalça, pərdə, döşək, yastıq, yumuşaq uşaq oyuncaqlarına və maşının parça örtüklü hissələrinə püskürdün. Spray-in tam təsiri üçün əşyaların qurumasını 1 saat gözləmək tövsiyə olunur. 6 ay müddətində qapalı məkanlarda allergiyanın əziyyətini unudacaqsınız. Uşaqlar üçün tam təhlükəsizdir. Allergof Spray Respublikanın hər yerində zeytun, zəfəran və kanun aptekələrində əldə edə bilərsiniz. Təşəkkür edirik bütün sponsorlarımıza, amma sıra gəldi çatdı bizi bəzəyib sizə təqdim edən insanlara. Sabahları təbii ki, çox maraqlı bir gün olacaq. Onun üçün əziz xanımlarımız, hər biriniz ekrana yaxın əyləşin. Çünki sabahları doğrudan da studiyamızda, belə deyək də, hər şey pıqqa-pıqdan qaynayacaq. Bizi izləyən bir çox xanımlar təbii ki, müraciət etdi bizə dəyişilməklə bağlı. Amma biz 3 şanslı xanımı seçmişik. Sabahları studiyamızda onları bəziyib sizə tam fərqli bir obrazda təqdim edəcəyik. Ondan sonra studiyamızda manikür, pedikür, maraqlı sürətlər, maraqlı qonaqlar yeri gəlmişkən uzun müddətdir bizimlə
bərabər belə deyək verilişimizdə Yürgen ilk dəfə olacaq. Nigar Cəmal bizimlə olacaq. Anar Ağakişi bizimlə bərabər olacaq. Sonra studiyada çalışan bir çox ustalar studiyamızda olacaq. Sabah olduğumuz var. Yeri gəlmişkən həftənin yenilik ilkidir. Bəli, ilk Anarla başladıq. Sabahları onluğu sizə təqdim edirik. Ondan sonra meyxanaya keçid almışıq. Daha sonra müğənnilərimiz olacaq. Yəni, gözünüz bizdə olsun. Əminəm ki, hər şeyin ən maraqlısını elə sabahları siz izləyəcəksiniz təbii ki. İndi isə saçlarımıza görə mən istəyirəm Anarın Akademiyasında çalışan, düzdür həftə boyunca dəyişirlər, amma artıq iki həftədir ki, bizim əziyyətimizi çəkən saçlarımıza görə Sabina İmanovaya təşəkkürlər düşür. Yes. Makyajımıza görə isə Babəkə təşəkkür edirik. Yeri gəlmişkən sabahları bizi də biraz fərqli obrazda görəcəksiniz inşallah. Sabahlar möhtəşəm bir veriliş olacaq. Onun üçün də izləyin. Əminəm ki, çox bəyənəcəksiniz və hətta müraciət edəcəksiniz. Mən fikirləşirəm, əslində ən maraqlı onluq olacaq. Məncə çox söz-söhbətli, qalma-qalı fikirləri açıq deyən Anarın onluğunu təqdim edəcək. Təbii ki, amma qiyimimizə görə istəyirəm, təşəkkür edək. Par Bulvarda yerləşən uzun müddətdir ki, çalışdığımız Mangoya təşəkkürlər düşür. Hər zaman bizi tamaşaçılarımıza gözəl təqdim edirsiniz. Çox sağ olun. Əkkaşlarımıza görə özümüzə təşəkkür. Ünvanımız dəyişilməz olaraq təbii ki, SS Fitfair hər zaman bizimlədilər. Amma vurğulamaq lazımdır ki, anam doğrudan da maşallah olsun, çox zövqlü əhqablar, çantalar, gödəkçələr gətirir. Onun üçün də müraciət edin. Qiymətlər Amin, çox ərvəşlidir. Təşəkkür edirəm. Doğrudan da anamın əziyyəti yerdə qalmır. Çünki siz xanımlar hər zaman olduğu kimi SS Fitfair-i seçirsiniz. Bəli. Təşəkkür edirik sizə. Yeri gəlmişkən yeni kolleksiyamız da ixtiyarınızdadır. Cahan qrupu. Biz də qiyimimizə görə dəvli qiyimlərin yeganə ünvanı, brend karizma ətkanı və Ülviyyə xanıma dərin minnətdarımızı bildiririk. Təşəkkür edirik. Biz də yeri gəlmişkən onlarda da yeni kolleksiya var. Bəli, onun yeni üçün kolleksiya gəlir. Əziz bəylərimiz xanımlarınızı götürüb gedirsiniz. Niyə? Çünki biz xanımlar zövqlü oluruq. Onun üçün də istəyirik ki, bizi öz yanınızda aparasınız. Görürsünüz, Caha qrupuna da köməkli eləyən Ülviyyə xanım. Deyən ki, xanım, yenə də xanım. Bəli, adamı gər adamı ola. Ay, sağ olun, təşəkkür edirik sizə. Ha, bu günləri gözəl bir gündür əslində. Əqrəbləri çox sevirəm. Soruş niyə? Çünki onlar Əqrəbdən keçib bacı. Keçin ayın neçəsidir ki? 22-si. Sabahdan keçir. Hətta 22-sinə qədər əslində əqrəbdir. Əqrəbdir. 23-dən sonra 22-si əqrəb. Niyə? Çünki əqrəblər hər zaman vəfalı olurlar. Bəli. Sonra hər zaman dostluğu bacarırlar. Amma sancma məni, sancaram səni eləməyin yəni. Bunu artıq hər kəs çox yaxşı bilir. Mən istəyirəm burdan. Təbii ki, bugün Mehrinin ailəsində çox gözəl bir gündür. Mikail dayını ürəkdən təbrik edirik. Xoşbəxt olsun, can sağlığı. Artıq maşallah olsun, nəvələr o qədər boldur. Hər birinin adından təbrik edə bilməyəcəm. Çünki sayı hesabı itirmişəm. Tək ki, belə olsun. Amin. Allah sizə can sağlığı versin. Hər zaman ailənizin başının üstündə olasınız. Behri, səndən görək. Mikail dayı sizi çox sevirik. Sizi ürəkdən təbrik edirik. Can sağlığı, uzun ömür. Amma bu günləri Mehri ad gündə iştirak edə bilməyəcək. Çünki bu günləri bizim tədbirimiz var. Bugün bizim çəkilişimiz var. Fotosessiyamız var. Biz səhərə kimi işləyirik. Neyniyək? İşləməliyik. Düzdür, sevgilim. Allah xeyirli eləsin. Çox sağ ol. Xeyirlisi. Zara, vaxtımızı söyləm. Yavaş-yavaş sağollaşırıq, amma görüşmə ümidi ilə sağollaşırıq. Mən istərdim ilk könülün ifasından başlayaq. Daha sonra təbii ki, Rövşənin ifasına qayıdacaq. Könül, buyur, söz səndədir. Vaxtımız çox azdır. Onun üçün mən istəyəcəyim ki... Könülə, mən sizə söyləyəcəm vaxtı. Sən dur, ifa et. Mən söyləyəcəm. Yox, buyur. Biri alma, biri heyvan, biri nar. Alma senin heyvan da
gelmeli sen gelmeli. Ayda bir yol, haftada bir yol gelmeli sen gelmeli. Gəlmişkən dərhal keçid alırıq Rövşən əzizə sağollaşırıq, amma görüşmək ümidi ilə sağollaşırıq sizinlə. Yeah.
gözüm bağım, gözüm düşer salxımından, üzüm düşer yalnızlanan, yüreğim hiç sevginin közü düşer yalnızlanan, yüreğim hiç sevginin közü düşer, kuşlar bahçama girmezden kaba. Bana içine heç göndərər mi? Mən öşələr dağda boynun əyəmdə. Bu bana içine heç göndərər mi? Göyüşə mənə yağış yağandan səhər. Oğlara günlərə yanım dəyər mi? Ay ışığı al yanağa düşəndən. Qara gözlərinə baxım dəyər mi? Dəyər mi? Dəyər mi? Körpə səsində gülüm ya gülməyim soruşmaz bahar. Göyüşə mənə yağış yağanda səhər. Otlara güllərə yağım dəyər mi? Ay ışığı al yanağa düşəndə. Qara gözlərinə